Dostlar, belə bir çotaqlı ev satılır, tam təmirlidir. Çox əla qiymətə təşrif olunur, cəmi 35 min manata. 35 min manata çotaqdan ibarətdir. Geniş küçəsi var, asfalt küçədir. Küçədə cəmsi 3 qonşu, yəni rahat şəkildə maşında saxlamaq olur. Evin də qiyməti cəmi 35 min manatdır. Əlaqə saxlayın, gəlin baxın. Sağ olun.